12-15 may 2022 il tarixlərində Böyük Britaniyada keçirilən ənənəvi Windsor Kral Atıcılıq Şousu tədbirləri çərçivəsində Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının kraliçası 2-ci Yelizaveta Azərbaycan Respublikasının Atıcılıq Federasiyasının prezidenti Elçin Quliyevin rəhbərlik etdiyi nümayəndə heyətini Windsor Sarayında qəbul edib. Windsor Kral Atıcılıq tədbirləri çərçivəsində Azərbaycan təmsilçilərinin çıxışlarını hər zaman böyük maraqla izləyən İlya Həzrət Kraliçaya Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin hədiyyəsi Şöhrət adlı Qarabağ atı təqdim olunub. Kraliçaya hədiyə olunan at Windsor qəsrinə gətirilərək haqqında bütün məlumatlar əks olunan sertifikatla birgə yeni sahibinə təhvil verilib. Daha sonra Azərbaycanın tanınmış heykəltaraşı Faiq Hacıyevin yaratdığı Alxan adlı Qarabağ, Qalxan adlı Dilbaz atlarının heykəlləri İlya Həzrət Kraliçaya hədiyə olunub. İlya Həzrət 2-ci Yelizaveta hədiyəyə görə təşəkkürlərini ifadə edib. Windsor Kral At Şousu tədbirində ənənəvi iştirakı görə minnətdarlığını bildirib.